Saşa ilə neçə ildir artıq siz bu müalicəni aparırsınız? 6 ildir mikrofonla danışın zəhmət 7 il. Olmasa. 7 ildir. Bəli, bəli. Aha. 2 yaşdan indi 9 yaşı var. 7 il müalicə eləyirik. 7 ildir. Bəli. Bəs uşaq inkişaf mərkəzinə David Eyxel və Yosifa Eyxellə nə vaxtdan tanış olmusunuz? İyulda, 9 iyulda gəlmişik bu mərkəzinə. Bu il? Bu il, da bu il, iyulun, ayın iyulun. Birinci kurs müalicəni keçmişsiniz? Bəli, bəli, keçmişik, qurtarmışıq birinci kursu. Dəyişiklik var? Çox var dəyişiklik. Çox özü yaxşı dəyişiklik var. Üzü güldü, deyir ki. Üzü güldü. Bilirsiniz bu, əziz tamaşaçılarımız, autizmli uşaqları, bu balaları, valideynlərin üzünün gülməyi bilirsiniz nə deməkdir? O nə böyük xoşbəxtlikdir? Ümumiyyətlə, hər bir valideyn istəyir ki, onun övladı tam sağlam olsun. İndi uşaqlarda əgər hər hansı bir xəstəlik varsa, o xəstəliyi də aradan qaldırır və valideyn üzü belə gülür. Mən bütün o valideynlərə arzu edirəm ki, onların hər birinin övladında o irəliləyiş olsun ki, sizin kimi üzləri gülsün. Saşadan indi danışın mənə, görüm, Saşanın artıq 9 yaşı var. Saşa indi necədir? Birinci kurs müalicədən sonra nə hiss etmisiniz? Çox dəyişiklik olur Saşada. Saşa böyüyüb, Saşa boyu artıb, Saşa da başladı özü ayaq üstə, axır ki, mən uşağı ayaq üstə gördüm, özü dayanır. Özü dayanır. Bəli, dayanır. Özü... Ay Allah, necə sevinir. Özü bu durur. Bu böyük xoşbəxtlikdir, yəz tamaşaçılar. Özü durur, özü qalxır, köməksiz, özü köməksiz. Qalxır, özü durur. Bircə dizi sökənib, amma ki, belə əlini buraxıb, özü dayana bilir uşaq artıq. Özü dayanır. Bəli, bəs artıq mən uşağı ayaq üstə görürəm. Həmişə, yəni ki, yerdə görürdüm, amma indi ayaq üstə görürəm. Nə böyük xoşbəxtlik. Çox, nə böyük xoşbəxtlik. Çox böyükdür. Saşanın, dediniz ki, böyük bacısı var. Böyük bacısı var, ata, bəli. Ata, baba, nənə var? Var, var, bəli, var. Var, var. Yəqin ki, sizin kimi oladır. Sevindir, hamı sevinir, hamı çox sağ ol deyir. David Centrına, Yosifa, hamı mütəxəssislərə. Autizm simptomları hamiləlik dönəmində ana hansısa bir stres yaşayarsa, ananın belə deyək ki, həyatında, o davranışda, deyək ki, ailədə bir xoşa gəlməz hallar olarsa, uşaq autizmli doğula bilərmi? O, inanırsınız, autizm spektri belə böyük spektrdir, onu deməyə çox çətindir. Ona görə ki, uşaq doğulanda da əgər travma olursa, doğuş travması. Doğuş travması. Bəli, aha, o da ola bilər. Əgər hamiləlik vaxtında infeksiyaya xanım keçirib, əgər nəyəsə psixoloji travma böyük keçirib, o da uşağa təsir ola bilər. Amma heç kim sizə 100% deməyəcək ki, bu uşaq autizm olacaq. Yəni, belə bir elm təsdiqləməyib. Yox. Yəni, ola bilər ki, ana çox doğru, düzgün 9 ayı keçirsin. Amma sonunda autizmli bir uşaq doğula bilər. Və yaxud tam əksinə, ana stresli hamiləlik dönəmi keçirir, amma... Uşaq sağ-salama doğuş keçirib və hər şey normaldır. Bu da həyatın möcüzəsidir. Baxın, bu da həyatın möcüzəsidir. Amma hər halda, bütün hallarda biz hamilə qadını qorumalıyıq. Əlbəttə, əlbəttə. Mən sizə sual vermək istəyirəm. Saşa sizin ikinci hamiləliyinizdən dünyaya gələn övladınızdır. Birinci övladınızda heç bir problem yoxdur. Yox, yoxdur. Genetik olaraq nəsildə, sizin tərəfinizdə, Saşanın ata tərəfində genetik belə bir problem, yəni psixoloji durumunda bir narahatlıq olan kimsə, qohum, əqraba, dayı, bibi, xala? Yox, heç kimdə olmamışdı. Heç kəs də olmayıb? Yox, heç yəni, kimdə. Yəni, Saşa nəsildə yeganə övladdır ki? Bəli, bu, belə deyək bəs, ki, yeganə. Çox-çox üzr istəyirəm. Mən bunu ona görə sual verirəm ki, bizim tamaşaçılarımız hər şeyi dərindən bilsinlər. Hamiləlik dönəmini necə keçirmişdiniz? Yaxşı keçirmişəm. Bircə var idi, nəfəs yaxşı almırdım. Necə? Nəfəs yaxşı almırdım. Nəfəsinizdə problem vardı. Bircə bu var idi, amma qalan hər şey yaxşı idi. Yəni o da fizioloji olaraq hamiləliklə bağlı olabilir. Hər şey yaxşı idi da. Yəni ki, gipoksiya olmuşdu da. Bir dənə uşaq da, bəlkə o ola bilər. Bəs Saşa normal doğuşla mı dünyaya gəlmişdi? Yox, kesəri olub. Kesəriyyə əməliyyatı ilə dünyaya gəlib. Aha. Mən bu sualları ona görə verirəm ki, əziz tamaşaçılarımız, sizə doğru, düzgün məlumatı çatdıra bilək. Heç nəyə baxmayaraq da, yəni keçmişdə nə olub, nə olmayıb, əgər uşaqda əlamətləri hiss edirsinizsə, vaxtında müraciət etmək lazımdır. Həqiqətən, bax, ürəkdən arzu edirəm bunu çox sizə. Saşa necə ki, ayaq üstə durur, Saşa qaçsın. İnşallah. Belə deyim, futbol oynasın.
düşsün həyətdə uşaqlarla futbol oynasın. Yığışdırıb evə gətirə bilməyəsiniz. İnşallah onu da yaşayacaqsınız. İnşallah, əgər gözlürük. Ona doğru gedirsinizsə artıq. Artıq gedirik, inşallah gözləyirik. Tezliklə olacaq bu. David bəy nə deyir? Bu haqda nə deyir David bəy? Deyir ki, ikinci seansda inşallah qaçacaq. Gəzmək yox, deyir, qaçacaq. Qaçacaq. İki seansdan sonra. Mən də inanıram. Aha. Yusifa xanımın da oradan David bəyin uşaqlara münasibəti. Bilirsiniz, sevgi, biraz öncə biz sevgidən danışdıq Sevda xanımla da, Şölə xanımla da. Sevgi çox şey həll edir. Birinci, o uşaq xoşbəxtdir ki, sizin kimi valideyni var. Siz onu sevgi ilə əhatə eləmişsiniz. İkinci də, o yaxşı bir mütəxəssislərə rast gəlib. Bu da çox böyük xoşbəxtlikdir və şansdır. Şansı qaçırtmayın, əziz valideynlər. Övladınızda əgər bu problemlər varsa, bayaqdan bizim qonaqlarımız, elə Sevdə xanımın özü də bu haqda danışdı. Yelena xanım əlamətlərini söylədi. Varsa övladınızda bu əlamətlər, mərməzlərin vaxt itirmədən müraciət edin Uşaq İnkişaf Mərkəzinə. Bakıda şəhərin mərkəzində yerləşir. Şəhər nəqliyyatı ilə rahat şəkildə gedə bilərsiniz. Vaxtı ilə, belə deyim, bu mərkəzə, İsraildə yerləşən mərkəzə getmək üçün Azərbaycandan çox sayılı ailələr nə qədər xərç çəkiblər, nə qədər əziyyət çəkiblər gedib ora çatmaq, 2-3 ay orada qalmaq böyük məsrəflərə başa gəlir. Amma bugün onlar Azərbaycandadır, bu şansı əldən verməyin.